İşğalçı Ermənistan'a etiraz, eyni zamanda düşmən təxribatı nəticəsində şəhid olan əsgər və zabitlərimizin xatirəsini anmaq və ordumuza dəstək olduqlarını bildirmək istəyən Azərbaycanlılar Almaniyanın Düsseldorf şəhərində bir araya gəliblər. Yürüşə təkcə Almaniyanın Şimali Reinvest feli əyalətindən yox, digər əyalətlərdən, eyni zamanda Belçika, Fransa, Niderland kimi Avropa ölkələrində yaşayan həmvətənlərimiz də qatılıblar. Əmrəlik yürüdüşü şəhər bağzalının yaxınlığında start götürərək mərkəzi küçələrdən keçməklə davam edir. Yürüşə qatılanlar Qarabağ bizimdir, bizim olacaq. Azərbaycan Türkiyə, Azərbaycan əsgəri, Qarabağ Azərbaycandır, Xocalıya ədalət, ordumuza dəstəyik, vur komandir kimi şüarlar səsləndiriblər. Yürüş aksiyasına Düsseldorf şəhərinin yerli sakinləri, Ukraynalılar, Pakistanlılar və Yahudilər də qatılıblar. Əmrəklik yürüşü toplanış məntəqəsinə çatdıqdan sonra Azərbaycanın Tovuz şəhərində düşmən təxribatı nəticəsində şəhid olan əsgər və zabitlərimizin 1 dəqiqəlik sükutla yad edilməsi ilə davam edib.